Onlara məxsus Telegram kanalları ermənilərin Kəlbəcər ve Laçın bölgələrində təxribatlarını Azərbaycan tərəfinin iddiası adlandırıb, Azərbaycanın cavab zərbələrinin Qarabağda deyil, Ermənistan ərazisində həyata keçirildiyini böyük sual kimi təqdim ediblər. Ermənistanın Gorus, Cermux ve Vardeniz şəhərləri Azərbaycan ordusunun artilleriya ateşinə məruz qalıb. Döyüşlər daha çox Qarabağda deyil, hazırda Ermənistanın Sünik vilayet adlanan Zəngəzur rayonunun uzgarlarında başlayıb. Bu da böyük sual işarəsidir, deyə İslam İnqilabı Telegram kanalı yazıb. Ermənistanın Gorus, Cermux ve Vardeniz şəhərlərinin Azərbaycan ordusunun artilleriya ateşinə məruz qaldığını iddia edən kanal, Azərbaycan ordusunun 3 erməni kəndinə də artilleriya zərbələri endirdiyi barədə erməni tərəfinin iddiasını yayıb.